Fransa hemşehri menperest olup. Bu mesela bir telafidir. Yani biz Fransa Ermenistan'la hiç fark koyup Azerbaycan'ı sevmeyip. Ama zaman zaman çok seviyeli Fransa hükümetinde, Fransa prezidentleri olup ki en azı hiç olmazsa radikallık göstermeyip bir neytrallık göstermeye çalışıp ama hem görünüp ki Fransa'da tarihen Türkiye fob, Azerbaycan fob bu siyaset var olup. Ama biz çok büyük meselede Ulu Önder'in de dövründe Fransa'ya resmi sefer ve Cenab-ı Prezident'in de ve ümumiyyatla Azerbaycan tarafı Mehriban Hanım'ın humanitar yönde Fransa'yla bağlı olan siyasetimiz ve orada görülen işler hemşe biz Fransa'yla emektaşlık siyasetine önem vermişik. Təəssüf olsun ki Macron'un hakimiyyete gelmesi onsuz da Hollanda'da Sarkozy'nin de belə biz deyemelik ki super siyasetçiler idiler ve aslında bazen Mitterrand ve Jacques Chirac bulunan sonraki proseslere bakanda Fransa ile bir hep böyle prezident meselesinde tenenize doğru gitmeye başladı. Ve Macron ise gül vurur. Tamamen gül vurdu. Macron öyle bir siyaset hayata geçirir ki Fransa'nın hatta beynəlxalq münasibətlər sistemindeki imici özü bir növ lətifələrə çevrilir Avropada. Avropa ölkələrində olsanız yəqin ki indi olursunuz. Son zamanlarda Fransa ilə bağlı olan, əsasən də Macronla bağlı olan danışılan, Fransanın özündə yaxın qonşu ölkələr danışılan məsələlər evi söhbətləri deyil ümumiyyətlə. Amma bunu qoyuram kənara. Siyasətdə çox anlaşılmayan bir siyasətçi daxildə elə İç dövrdə sarı jiletlərin yıxışları başladı və demək olar ki, Fransa tarixində ən uzun prosesdə olan bir nümayişə bir yıxışları çevrildi. Uzun müddət getdi, hər nakal formalarda baş verir, təsəvvür edin. Bu Macron hakimiyyəti ilə bula bərabər sürətdə proses davam edir. Daxildə iqtisadiyyatda tənəzzül, xarici siyasətdə anlaşılmayan, normal bir şöbəni Rusiya ilə pərdəarxas danışıqlar, sonra inkarı, üzə çıxdı, farklar, ABŞ-yə meydan oxumalar, əksisə sonradan ABŞ prezidentinin kəskin fikirləri, bu məsələnin tal götürülməsi, sonradan tərsinə tamamilə Rusiyaya girək vuruşaq, sonra ben bunu zarafat etmişdim. Yəni o qədər qeyd məsələ saymaq olar ki, bu insanın hakimiyyətdə olduğu dövrdə Fransa ciddi bir ölkədir. Fransa Avropanın ölkəsidir. Fransa BMT'nin 5 təşkilat üzvlərindən bir ölkədir. Yəni tarixi var. Demokratiya sahəsində, ümumiyyətlə bir çox dəyərlər sahəsində Fransanın bu keçdiyi yolu danmaq olmaz. Amma Charles de Gaulle Allah rəhmət eləsin. Əsl mənasında ki, mən dəfələrlə bunu demişəm ki, Charles de Gaulle bir götürək belə bir hipotetik olaraq ki, təzə bir hipotezi götürək. Bir din isə Fransa bu günlə baxıb və prezident kim olduğunu görüb ürəyib bir partlayar. Yəni, həqiqətən də bu Fransa yaraşmır və o ki, qaldı Fransanın Cənubi Qafqaz siyasəti, bu təbii olaraq Ermənistanla bağlı olan məsələlərdir, amma digər maraqlar da burada var. Fransa bir növ adətkardır özündən 1000 kilometrlərlə məsafələrdə hər hansı bir kolonya qurması. Tarixdə bunun çox da uzaq olmayan tarixlər var. Hal-hazırda proses davam edir. Hal-hazırda da fövqəladə vəziyyət etdiyi bölgələr var. Hal-hazırda da öldürdüyü insanlar var. Hal-hazırda da jandarma rejimi qoyub oranın özünün istədiyi formada idarə etdiyi dəniz aşırı bölgələr var, prosesləri bu davam edir və Cənubi Qafqaz təbii ki tək Fransanın yox, bir çoxlarının marağındadır. Cənubi Qafqaz bu bölgə çox bağlı bir yoldur, dəhlizdir, çıxışdır Avrasiya, Avropaya, Şimal Cənubiya, yəni hardan baxsan bu bölgə bu mənada çox cəlb edici bir tərəfdir. Fransanın burada həm iqtisadi, əsasən də Ermənistanla bağlı planları var. Fransada çox
güclü surətdə artıq 100-lə yaxın oturuşmuş artıq erməni diasporu var. Mafiyalaşmış bir lobby var orada ki onlar, mən bu sözə dəfələrlə deyirəm, ABŞ-də də Avropada da erməni lobbisi mafiya formasında hərəkət edir. Tamamilə digər çeşitli yollar, deputatların əl alınması, hakimiyyətlərdə təsir göstərilmə, hansı nazirləri hakimə gətirmə cəhdləri və bacarırlar, bu maliyyələr, hansı maliyyə, hansı yollardan gəlir, bir çoxu da digər qeyri-legal yollarla və s. və ilə axır, bu bir demək olar ki, hüquqla kənarda olan tənzimlənməyən bir məsələdir. Onun adı nədir? Mafiyadır. Biz bunu çəkinmədən deməliyik işdə. Və bugün o dediyimiz o qrup, bugün Fransa siyasi istihbarat çox ciddi təsir göstərir. Hətta o ayda cavab çatdı ki, xatırlayırsınız, Fransanın parlamentin iki qolu çox belə siyasi əxlaqsızcasına heç Ermənisi özünün tanımadığı qonlarıma dırnaq arası bir Qarabağ Respublikası tanıdı. Yəni bu qədər Ermənidən çox erməni olmaq həm də onları bir gülünç vəziyyətində qoydu. Çünki həqiqətən o kağız parçasında başqa bir şey yaramadı və özləri də bildilər onu. Amma təsəvvür nə qədər də siyasi tərəfdən etik, qeyri-etik hərəkət etdilər ki, o deputatlar ki, hiss edirdilər ki, ya neytral qalar, ya səs verməz və ya əleyhinə səs verər. Onları həm də buraxmadılar. Təsəvvür edin siz, bu hansı, heç nə ifadə olunmur. Bu qədər yəni açıq aydın, düşmən bir münasibət göstərilməsi zaman-zaman da bu münasibətin kökündə Türkiyə ilə bağlı durur. Yəni, Türkiyə adı gələndə onlar narahat olurlar. Əsasən də Macron bunu tam açıq göstərir. İndi açıq aydın məsələ ortadadır. Fransanın Ermənistandakı səfiri Ermənistanın nazirlərindən də deputatlarından da siyasilərindən də kəskin danışır. Elə hərəkət edir ki, elə bəyanatlar verir ki, nə səfirə, nə bir dövlətin bir dövlətdəki nümayəndəsinə ümumiyyətlə yaraşmayan məsələlərdir, bəyanatlardır, fikirlərdir, biz bunu görürük. Ona görə də sərhəddə Fransa səfirliyinin, avtomobilinin gəlməsi əslində qalsa bizi heyrətləndirmir, qeyri-adi bir şey düşünmədim. Çünki bir Fransadan hər şey görmüşük, bu da artıq görünə bilər və biz dəfələr söyləmişik ki, orada olan binok diplomatiyasının uğursuz nümayəndələri bunlar heç bir qanunla idarə olunmayan bir sistemdir. Bunlar keçmiş kəşfiyyatçılardır, hərbi polislərdir. Bu gündə əməkdaşlıq etdikləri kəşfiyyat orqanları var. Bir çoxunun, baxın, şəxsi girin, adlarını yazın, verin axtarıma, bir çox haqqında məlumat gəlməyəcək. Niyə? Müşahidə misiyasının üzvləri. Bəli, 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 bir çoxunun. Yəni, bunlar bir çoxu polis, təhlükəsizlik, kəşfiyyat nümayəndələrdilər ki, burada möhkəmlənirlər və onların sayının içərisində Fransızdan sayının çox olması və mən heç şübhə etmirəm ki, Ermənistan bu misiya müddəti uzadacaq da və arzulamazdıq, amma belə olacaq, çox güman ki və bu mənada da orada yerlə Fransızların hesabına sayının artması artıq Fransanın bu və digər formada Ermənistanda daha çox yerləşməsi gətirib çıxarır. Həbi, burada artıq sonraki, məsələn, Rusiyanın adımları olmalıdır ki, biz o da maraqlıdır ki, Rusiya burada hansı adım atacaq. Azərbaycan üçün olan tərəflər qayğılandırır. Narahat deyirik, amma qayğılıyıq. Əsas məsələ, biz öz fəaliyyətimizdəyik. Bölgələrimizi dikirik, qururuq, böyük köst insanlara qaytarırıq. Orada iqtisadi siyasiyyət keçiririk. Biz istəmirik ki, bölgədə yenidən eskalasiya olsun, hansı müharibə olsun. Amma Ermənistan da bu formada, yəni hələlik sülhdən danışıb, ona yan qatsa da, silahlanmaya davam etsə də, hər bütün ağır nəticələrin hüquqi, siyasi məsuliyyətini Ermənistan daşıyır. Bunu da unutmasın.